arı aileleri iki dəfədən çox artdı. Bizim balımız da çox keyfiyyətlidir. İndi bak, Kəlbəcər balı, yəqin ki daha da bütün digər yerlərdən daha da keyfiyyətli olacaq. Ona görə həm daxili bazarı gəlir təmin edəsiniz, həm də ki ixrac. İxrac bizim bal yönələcək inşallah. Bir göstərmə bir şey var? Göstərməyə var, mənim bir arıdan bulacaq. Bu baldır, bəli bu baldır, Kəlbəcər baldır, əsl Kəlbəcər baldır. İcazə versəydiniz bunlardan sizə iki dənə hədiyə verərdim. İki dənə çoxdur, yox. Yox, bir dənə bəsdir. Bir dənə bəsdir Kəlbəcər balından da biz dada. Hazırdır da bu. Hə, bəli, bəli, hazırdır artıq. Bu köptüğüm öyle yakışırdı. Yakışırdı yok. Birinci köptüğüm yakışırdı. Daha yakışırdı. Yakışırdı. O birinde başka işten taparım. Yok yok, biri bəsdir. Bir tane bəsdir. Bir tane bəsdir. Rob eləmək. Yok, bize değmez. O bilir ki biz kimiz. Sizden başka arıçılar var da. Var, başka bir 5 arıçı. Ondan sonra da pilot lahiye kimi 5 arıçı geldi. Ondan sonra da deməli 9 arıçılar geldi. Sonra bir tane de çıkardı. Yok yok, bəsdi. Orada arı da ayrı üstünde. Tam mühürü olmadı, ona göre istedim. Tamam, tam mühürü. Yok, öyle bu kifayetti. Ay, Ali, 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 gel birlikte şekil çektirelim.